Ötən il sentyabrın 27-sindən noyabrın 10-una dək davam edən 44 günlük vətən müharibəsi təsdiqlədi ki, Müzəffər Ali Baş komandanın göstərişi ilə əks hücum əməliyyatlarında gənclərin rolu danılmaz oldu. Xüsusən də cənab prezidentimiz Şuşanın işğaldan azad olunmasını xüsusi bir qəhrəmanlıq, xüsusi bir şücaət göstərərək Azərbaycanın igid əskər və zabitlərinin qəhrəmanlığı nəticəsində əldə olunmasını nümunə kimi göstərdi. Əlbəttə ki, bütün bunlar ölkədə cənab prezidentimizin rəhbərliyi ilə Azərbaycan gəncliyinə olan dövlət dəstəyinin, diqqətin, qayğının və xüsusən onların vətənpərvər ruhunda yetişməsi istiqamətində 17 il ərzində həyata keçirilmiş tədbirlərin məhz məntiqi nəticəsidir ki, Azərbaycan gəncliyi, Azərbaycan əskərləri, zabitləri, qəhrəmanlar, igidlər məhz ölkə prezidentimizin rəhbərliyi altında, onun düzgün qurduğu strategiya nəticəsində vətən müharibəsində qalib gəldi. Onlar torpaqlarımızın azad edilməsi uğrunda öz canlarını fəda edərək, nəhayət ki, 30 illik həsrətə son qoydular. Müharibə dövründə işğalçı Ermənistanın hərbi birləşmələrinin təxminən 10 min üzvü fərarilik edərək döyüş meydanlarından qaçdığı halda Azərbaycan gəncləri könüllü şəkildə orduya yazılmaq üçün növbələr gözlədi. Döyüş meydanlarında qəhrəmanlıq nümayiş etdirdi. Ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu uğurlu gənclər siyasəti son 17 ildə eyni ardıcıllıqla Prezident İlham Əliyevin fəaliyyətinin ana xəttini təşkil edir. İkinci Qarabağ savaşının iştirakçılarının böyük əksəriyyəti də elə son 17 ildə formalaşan sağlam ruhlu gənclərdir. Prezident İlham Əliyev Şuşaya səfəri çərçivəsində Cıdır düzündə olarkən də gənclərin qələbəmizin təmin olunmasında xüsusi rol oynadığını bir daha diqqətə çatdırdı. Gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsədyönlü siyasət aparılırdı və elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edib, qəhrəmanlığı göstərib. Amma hər kəs bilməlidir. Əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Azərbaycan gəncliyinin inkişafı daim dövlətin diqqət mərkəzindədir. Onlar bir qayda olaraq cəmiyyətin əsas aparıcı qüvvəsi hesab edilir. Elə bir sahə yoxdur ki, orada gənclərin təşəbbüslərinin və fəallıqlarının şahidi olmayaq. Müstəqillik illərində ölkəmizdə aparılan gənclər siyasətinin ən böyük uğurlarından biri də gənc nəslin vətənpərvərlik ruhunda formalaşmasıdır. Azərbaycan gəncləri müasirliyə, elm və təhsilə maraq göstərməklə yanaşı vətənpərvərdilər. 2018-ci ildə son keçirilmiş prezident seçkilərindən sonra, dərhal sonra ölkə prezidenti cənab İlham Əliyevin məhz Azərbaycan gəncliyi ilə Heydər Əliyev mərkəzinin qarşısında görüşəndə məhz onlara açıq mesaj vermişdir ki, Azərbaycanın gələcək idarə edilməsi, o cümlədən torpaqlarımızın azad olunması, ərazilərimizin bərpa edilməsi, Azərbaycanın inkişafı və tərəqqisi məhz Azərbaycan gəncliyinin əlindədir. Qeyd edək ki, 44 günlük vətən müharibəsində gənclərimizin fədakarlığı sayəsində qazanılan şanlı qələbə regional və qlobal miqyasda Azərbaycanın nüfuzunu əhəmiyyətli dərəcədə artırıb. Müharibədən sonra bölgədə yeni reallıqlar formalaşıb.